Ha, mən bununla rahat şəkildə taksi sürə bilərəm. Ola, ola, yavaş, yavaş, yavaş. Bu ip burada, abi kimdir gəlir üstümə? Ola, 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 buna qarra. Bu, sən ölmən, sən, mən başqa oynatım sən də bax. Ala, ala, mən belə fikirləşməmişdim, ala, bir dəqiqə gözlə görüm. Ha, prosta nətər oldusa indi yuxu tutdu məni, yoxsa əllərim qımışdı, nağardı, bilmirəm, gəlib səndən üz-üzə girdim. Pirustakı bilsən də, yəni özü çəkir, magnitdir, başa düşürsən, o biri maşınları çəkir. Gəlib promoyu deydim sənə. Bala, onda desən ki, mənə alınıblar bunlar, bu. Onda bu maşında magnit var, yoxsa nətər mənim başım çıxmır, məndə ancaq sovet maşını olub, təzələrdən anlayışım yoxdur. Ala, yox ey əmi, sən də ki, hər şeyi ciddiyə alırsan,